Xəbər verdiyimiz kimi 20.12-də Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Dünəndən başlayan döyüşlərdə Azərbaycan ordusu 4 şəhid verib. Şəhid Elşad Məmmədovun atası Dönməz Məmmədov Oxuaza danışıb O bildirib ki, oğlu ilə qürur duyur. Mənim oğlum qoçaq oğlu idi. Ermənidən qorxan oğul değildi. Gözümün ağa qarası bir oğlum vardı. O da vətən yolunda şəhid oldu. Hər oğul erməni ilə döyüşə bilmir. Mən onunla qürur duyuram. Bütün şəhidlərə Allah rəhmət eləsin. Vətən sağ olsun. Qeyd edək ki, dünən düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçuları Cavuş Sadgov Fuqarət oğlu və baş astxəgar Məmmədov Elşad Dönməz oğlu, Mahmudov Rəşad Rəşid oğlu və Daşdəmirov Xəyyam Məhəmməd oğlu şəhid olub. Allah rəhmət eləsin.